Hoş gördük. Az təminatlı ailələr üçün növbəti təklif. Mətbəx studiya tipli 2 otaqlı, bax bu gördüyünüz həyət evi. Paket qopçalıdır. Həm evin, həm də torpağın çıxarışı var. Bax bu gördüyünüz otaq tək daşla inşa olunub. Pəncərəsini görürsünüz, qarşısı bağlıdır. Tək daş olmağının səbəbi də ki, evlərin yan-yana tikilməsindən irəli gəlir. Amma bu otaq isə cüt daşla inşa olunub. İndi onu göstərərik. Bura cüt daşdır. Qiyməti ucuz qiymətə. Bax görürsünüz, cüt daşla inşa olunub. 38 min manata yerləşmə yeri Masazır qəsəbəsi 569 saylı avtobus dayanacağından 300 metr məsafə. Aksesuarlar qoyulmayıb üzərində. Satan şəxs yəqin ki, onları nəzərə alar. Kombi yerini görürsünüz, isti polun yerini gördünüz. Buradan sonra isə avtobus xətti xarca bir 300 metr məsafədə yerləşir. Memar zəmin gedir, paket şifir, aile şifiri və kürsüsü. Təşəkkürlər.